Qardaş, sən də xoş gəlmisən. Çox sağ olun. Siz hardan gəlmisiniz? Biləsuvar rayonundan. Biləsuvardan. Maşallah. Xırmandalı kəndindən. O rayondan çox gəlirlər. Yazanlar da çoxdur. Baxdınız onlara? Baxmışam, baxmışam. Aha. Bəs niyə gecikdiniz? Artıq qurtarır, 15-lik seçmişik. Mən bir boğazı içmişdim, onu içməmişdim. Biraz üzürlüyəm ona görə. Aha. Tam bilmirəm. Kim dedi sizə? Elə mənim öz yəni tələbə yoldaşım da Dilgəm. Dilqəm dedi. Dilqəm dedi ki, get Yəni səndə də bu istedad varsa niyə göstərmirsən? niyə göstərmirsən? Royaldır da adınız. Bəli, bəli. Buyur Royal. Yaxın dur mikrofona. Ağarmış saçların qurbanam ana. Ağarmış saçların tökülmüş üzə, bənzəyir dağların qarına ana. Gözlərin yol çəkir batmış dərinə, niskinli gözünə qurbanam ana. Hərdən yuxularım çəkilir ərşə, qayğıma qalmayır dünyada kimsə. Talehim kəm gəldi, bəlkə də tərsə. Qayğımı çəkənim, qəmkeşim ana. Yatıram yuxular gəzdirir məni. Dağları, daşları, aranı ana. Gətirdi bu dünya zinharə məni. Yaralı qəlbimin loğmanı ana. Adını çəkirəm, daş divar qızır. Fələk, fələk hər yetənə bir taleh yazır. Röyal yolunda ölümə hazır. Bircə bala kəlmənə qurbanam ana. Ömür qısadır, dünya saqanlı. Şeiri söylədiyi Röyal Muradlı. Əyləş gəl. Səltənət Məmmədova.